Salam, hər vaxtınız xeyir müəllimlər. Mən Zərim müəllimə bu günləri sizə Lawrence Kohlberg'in mənəvi inkişaf nəzəriyyəsi haqqında danışacağam. İlk öncə mənəvi inkişaf nəzəriyyəsindən danışmamışdan öncə onu da deyim ki, Lawrence Kohlberg Amerika Birləşmiş Ştatlarının psixoloq olmuşdu. O, Chicago Üniversitetində işlədiyi dövrdə Jean Piaget'in zihni inkişaf mərhələləri nəzəriyyəsi ilə tanış olur. Və bu nəzəriyyədən ilhamlanaraq, yola çıxaraq mənəvi inkişaf nəzəriyyəsini irəliyə sürür. Ümumiyyətlə, Kohlberg'e qədər behavioristlər hesab edirdilər ki, uşaqlarda, ümumiyyətlə, bu nəzəriyyədə onu da deyim ki, yaş məhdudiyyəti yoxdur. İnsanlarda, uşaqlarda mənəvi dəyərlərin formalaşması ailədən və düşdüyü mühitdən, tərbiyədən asılıdır. Ancaq Kohlberg belə fikirləşmirdi. O, idraçın inkişafından daha çox asılı olduğunu deyirdi. Deməli, Lawrence Kohlberg mənəvi inkişaf nəzəriyyəsini 3 səviyyə ayırmışdı. Birinci səviyyə olur pre-konvensional, sonra olur konvensional, sonra da olur post-konvensional. Yəni, əxlaq öncəsi, əxlaq, bir də əxlaq sonrası. Hər səviyyəni də 2 mərhələyə ayırmışdı. Birinci səviyyəmiz pre-konvensionaldır, yəni əxlaq öncəsi. Bura ayrılan 2 mərhələ, birincisi olur itaət cəza, ikinci olur isə individualizm. Deməli, mən ilk mərhələ olan sizə itaət və cəza mərhələsi haqqında danışacağam. Daha çox uşaq yaşlarında baş verən mərhələdir, ancaq o demək deyil ki, təkcə uşaqlarda yox. Yəni, yaş məhdudiyyəti yoxdur. İtaət cəza nədir? Ümumiyyətlə, adından məlumdur. İtaət və cəza. Yəni, cəza alacağını bilərək itaət edir. Deməli, bu demək deyil ki, təkcə itaət edir. Ola bilər ki, məsəl üçün, bir nümunə üzərində deyim. Deyək ki, biz rayona gedirik və rayona gedəndə nə edirik? Postdan keçərkən daha rahat şəkildə gedirik, yəni sürətimizi azaldırıq. Niyə görə? Səbəb nədir? Çünki oradan həm sürət gücünü ölçən cihaz var, həmçinin polis əməkdaşları var. Yəni, hər an orada bizi saxlaya bilərlər. Düzdürmü? Bu deməkdir, nə deməkdir? Yəni, mən cəza alacağımı bilərək qaydalara uyğun itaət edirəm. Bu olur nə? İtaət cəza. O da deyim ki, əgər orada qaydalar... Mən bilirəm ki, yolda sürətli sürmək olmaz, bizə verilən normadan artıq çıxmaq olmaz. Əgər, baxıram ki, kamera yoxdur, sürəti ölçən cihaz yoxdursa, nə edirəm? Sürətimi artırıram. Bu da itaət cəzadır. Yəni, mən cəzaları bilərək də orada heç bir cəzanı yoxlayan, sürəti yoxlayan heç nə olmadığına görə qaydaları pozuram. Bu da itaət cəzadır. Yəni, cəza alacağımı bilərəkdən yenə də qaydanı pozuramsa, bu itaət cəzadır. Və ya başqa bir nümunə deyim, itaət və cəzaya aid. Məsələn, biz bilirik ki, müəllimlər hər gün gündəlik icmal yazmalıdırlar. Düzdürmü? Ancaq gündəlik icmalların yazılması, formativlərin yazılması, yəni yazı işləri çox olduğuna görə bəzən biz bunu unuturuq. Halbuki bilirik ki, biz yoxlansaq, cəza ala bilərik də bunu yazmasaq, düzdür. Elə ki, eşdirik ki, sabahları yoxlanılacaq, tez həmin dəqiq yazırıq. Elə ki, yoxlanılmayacaq, o dəqiq yazmırıq. Düzdür mü? Bu nə deməkdir? Bu deməkdir ki, bu itaət və cəzadır. Yəni ki, cəza alacağımızı bilərək itaət edirik. Əgər görürük ki, sakitçilikdirsə, yenə bilirik ya, cəza alacaq, yoxlanılsaq. Ancaq yenə də bu cəzadan çıxırıq. Yəni, itaət cəzada o demək deyil ki, təkcə ilə itaət edirik, cəza alacağımızı bilərək itaət edirik. Həmçinin də cəza alacağımızı bilərək itaətdən kənara da çıxırıq. Başqa bir misal deyim. Məsələn, deyək ki, məktəbdə dalaşmaq olmaz və ya tənəfüsdə qaçmaq olmaz. Düzdür. Deyək ki, uşaq tənəfüsdə qaçır. Demək, neyini? O cəza alacağını bilərək itaətdən çıxır. Yəni, bir sözlə cəzanı gözə alaraq hərəkət edir. Bu olur nə? İtaət, cəza. Başqa bir nümunəni məsələn çəkək. Deyək ki, biz bilirik ki, məktəbdə dalaşmaq olmaz. Və görürük ki, Hüseynlə, deyək ki, Elnur məktəbdə savaşırlar.
Və Elnurun dostu Cahid qrafdan bunları görür və o dostuna kömək eləmək istəyir. Ancaq fikirləşir ki, mən ona kömək eləsəm, mən də dalaşmış olacam və məktəbin qayda qanunu pozacam və cəza alacam. Ona görə də ona kömək etmir. Deməli, bu nədir? Bu itaət və cəzadır. Sonra müəllimlər, ikinci səviyyəmiz isə gəlir individualizm. Deməli, gəlin baxaq görə individualizm nə deməkdir? Individualizm şəxsi maraqlar deməkdir. Axırıncı nümunədə nə dedim? Dedim ki, iki nəfər savaşırdı və dostu onu kömək etmək istəyir, ancaq cəza alacağını bilərək kömək etmir. Düzdür? Lakin başqa bir adam, məsələn deyək ki, Samir, görür ki, Hüseyin başqası ilə savaşır və başlayır Hüseyini kömək eləməyə. Bu kömək, yəni Hüseyinə görə deyil, ha? Bu kömək onun özünə görədir. Yəni, individualizmdə, şəxsi maraqda həmin şagird, yəni həmin Samir öz şəxsi mövqeyini çıxış edir. Yəni, o fikirləşir ki, bu gün Hüseyinə mən kömək edirəm. Sabah ola bilər ki, mən kiminləsə dalaşaram, Hüseyin bunu görür, mənə kömək eləsin. Yəni, bir sözlə şəxsi maraqlarını mühakimə edir. Məsələn, deyək ki, bugün eşdirəm ki, bir müəllim yoldaşım, bir dostum xəstələnib. Mən bugün onu dəyməyə gedirəm və fikirləşirəm ki, bugün o xəstələnib, mən onun yanına gedirəm. Sabahlar mən xəstələnəcəm, o mənim yanıma gələcək. Bu nə deməkdir? Bu, individualizm deməkdir. Yəni, şəxsi maraqları deməkdir. Və ya rüşvət verilir və iş görülür. Düzdür? Deməli, nədir? Rüşvəti verdim, o da başlayır mənim işimi həll eləməyə. Yəni, pulu ona elə belə yerə verməmişəm ki, öz şəxsi marağıma görə vermişəm də. Düzdür? Bu olur nə? İndividualizm. Deməli, birinci səviyyənin mərhələlərindən belə başa düşdük ki, burada şəxsi, yəni özünü fikirləşir. Yəni, özünü fikirləşib cəza ala bilərəm, ona görə qaydalara itaət edir və ya şəxsi maraqını fikirləşir. İkinci mərhələ isə, səviyyə isə konvensional səviyyədir. Konvensional səviyyə isə, yəni əxlaq səviyyəsi. Özü iki mərhələyə ayrılır. Qəbul olunma və səlahiyyət və sosial nizamı qoruma. İlk öncə mən qəbul olunma haqqında danışacağım. Deməli, qəbul olunma nədir? Qəbul olunma ondan ibarətdir ki, yəni cəmiyyətin fikri sənin üçün daha önəmlidir. Qəbul olunma budur. Məsələn, bir yaxınları danışdıq ki, dalaşan uşaqlar haqqında danışdıq. Deyək ki, kənarda Kənan adlı uşaq durub bunlara baxır. Və fikirləşir ki, mənim heç bu dalaşanlara, savaşanlara qoşulmağa ehtiyacım yoxdur. Yəni, qoşulmayayım. Səbəb nədir? Səbəb ondan ibarətdir ki, Kənan fikirləşir ki, əgər mən qoşulsam, onda hamı məni pis qəbul edəcək. Yaxşısı budur ki, qoşulmayayım, qoy hamı desin ki, Kənana baxın, görün nə ağıllı uşaqdır, gör heç o savaşır. Yəni, Kənanın fikrincə daha çox cəmiyyətin nə qəbul etdiyidir. Məsələn, mən sizə Haynes dilanması haqqında danışmaq istəyirəm. İstəyirəm ki, izahımı onun üzərində qurum, daha yaxşı başa düşəsiniz. İlk öncə onu deyim ki, dilemma hər hansı bir situasiyada iki və daha artıq seçim arasında qalmaq deməkdir. Gəlin baxaq görə Haynes dilemmasında söhbət nədən gedirdi? Deməli, qadın ölüm ayağında olanda onu xilas edə biləcək bir dərman tapılır. Həmin dərman isə əzacı tərəfindən qiyməti 10 dəfə artığına satılır. Haynes qadının yoldaşının adıdır və Haynes gedir əzacıdan xahiş edir ki, bəs bu dərmanın qiymətini yarıya indirə bilərmi və ya yarı pulum verim? Görür ki, yox. Əzacı fikirləşir ki, mən bunu daha, niyə görə indirim, daha böyük məbləğə sata bilərəm. Haynes bunu fikirləşərək, o dostundan, yaxın ətrafından başlayıb borç pul yığmağa, görür ki, onun yarı qiymətini heç yığa bilməyib və qərara gəlir ki, o oğurluq etsin və oğurluq edərək yoldaşını xilas edərsən. Deməli, bu dilemmadan Kolberg şagirdlərə sual verir, uşaqlara 10-16 yaş uşaqlar arasında bu sorğunu aparır və görür ki, görüm uşaqlar nə deyəcək. Deməli, uşağın biri deyir ki,
Yox, Haynes qanunları pozduğuna görə cəzalanacaq. Ona görə də bunu etməməli idi. Deməli, bu cəza aldığını, alacağını görə bu sözü deyir. Deməli, bu uşaq hansı mərhələdədir? İtaət cəza mərhələsindədir. O birisi deyir ki, bəli, oğurluq edə bilər, çünki Haynes yoldaşını çox sevir. Yəni, sabahları ola bilər ki, Haynes özü də ağır xəstəliyə düşə bilər, yoldaşı ona da köməkli eləyə bilər. Deməli, burada nə fikirləşir? Burada uşaq fikirləşir ki, şəxsi maraqları, yəni qarşılıqlı mübadilə. Sonra isə üçüncü mərhələ, yəni qəbul olunma mərhələsində isə deyir ki, buna görə hamı onu oğru adlandıra bilər. Bəzisi oğru deyil, bəzisi isə qəhrəman adlandıra bilər. Yəni, burada söhbət nədən gedir qəbul olunmada? Yəni, cəmiyyətin fikrindən söhbət gedir ki, yəni, Haynesin bu hərəkətini elə cəmiyyət var. Qəhrəman hesab edəcək ki, yoldaşını xilas eləyib, bəziləri isə yox, oğurluq kimi, oğurçu kimi qələmə verəcəklər. Yəni, əsas burada nədir? Cəmiyyətin fikri. Bu olur nə? Qəbul olunma mərhələsi. Sonra isə müəllimlər gəlir dördüncü mərhələ. Dördüncü mərhələdə isə səlahiyyət və sosial nizamı qorunma. Söhbət burada nədən gedir? Deməli, burada ondan gedir ki, bu insanlar daha çox qanun pərəstdirlər. Yəni, qanun hər şeydən vacibdir. Əsas qanundur. Deyir ki, kimsə qanuna əməl etmirsə, deməli, o cəzalanmalıdır. Yəni, qanuna tabi olmalıdır. Bu, itaət cəzanla sosial nizamın qorunma mərhələsinin fərqi nədir? Orada cəzanı fikirləşərək qanuna tabi olur. Burada isə cəzasız, yəni bu qanun pərəst insandır. Bir ağları mən sizə hər dilemması haqqında danışdım, düzdür. Deməli, bu qanun pərəstlər fikirləşir ki, yəni burada istənilən halda, yəni Haynesin oğurluq etməsi istənilən halda qanunlara hörmət etməyib. Yəni onlara əməl etməlidir. Yəni bu insanlar qanun pərəstdirlər. Deyək ki, görür ki, qonşusu gecələr sayğaca, məsələn, işıq sayğacına əlavə atır, oğurluq edir. Həmin dəqiqə, yəni o fikirləşmir ki, ay mənim qonşumdur, ay sabah biz üz-üzə gələcək. Yox, o deyir ki, qanuna tabi olmalıyıq. Qanun bizə nəyi tələb edirsə, o da olmalıdır. Həmin dəqiqə zəng eləyib, polis əməkdaşlarına bildirir ki, burada oğurluq halı baş verir. Həmçinin o deyim ki, sosial səlahiyyət və sosial nizamı qoruma o demək deyil ki, başqalarına sarı qanun pərəstdir. Yox, həmçinin özü də qanun pərəstdir. Yəni, o deyir ki, qanun mənə nə deyirsə, onu da o cür edəcəm. Deməli, belə başa düşdük ki, konvensional, yəni əxlaqda iki səviyyə oldu. Düzdür, iki mərhələ. Birinci oldu qəbul olunma, o deməkdir ki, cəmiyyətin fikri daha önəmlidir. İkinci oldu isə səlahiyyət və sosial nizamı qoruma. Bu da ondan ibarətdir ki, qanun pərəstdir. Yəni, qanun nə deyirsə, onu əməl etməlidir. Sonra isə müəllimlər, gəlir üçüncü səviyyəmiz. Yəni, post-konvensional, yəni əxlaq sonrası səviyyə. Buranın da isə iki mərhələsi var. Sosial müqavilə və universal etik prinsiplər. Sosial müqavilə, həmçinin ikinci bir adı sosial razılıq. Söhbət nədən gedir? Deyir ki, qaydalar, qanunlar tətbiq olunursa, yəni cəmiyyəti fikirləşib tətbiq eləmək lazımdır. Yəni cəmiyyətin fikrinə uyğun olmalıdır. O demək deyil, cəmiyyət nəyi tələb edirsə, ona görə qayda qurmalıq yox. Yəni, ədalətlik prinsipi olmalıdır. Deyək ki, bir yaxları uşaqlar dalaşırlar, düzdür, nümunəmizə çəkmişdik də. Deməli, uşaq neyinə məldi orada? Cəza olmalıdır. Çünki bir yaxları neyinirdi? Öz sinif yoldaşına şiddət göstərirdi. Yəni, deyir ki, əgər hər hansı bir qanun, hər hansı bir qayda tətbiq edilirsə, cəmiyyəti fikirləşib ədalətli şəkildə qaydalar tətbiq edilməlidir. Məsəl üçün, nümunə gətirək, məsələn, keçən il MİQ-dən dil ədəbiyyatı idi, səhv etmirəmsə. İmtihanda, yəni səhv suallar var idi, anlaşılmazlıq suallar var idi. Buna görə də neynədilər? Hamı öz şikayətini bildirdi ki, bəs, yəni suallar səhv idi də. Və ya düzgün variantı yazmışlar, səhv variantı götürmüşdülər.
Buna görə də müəllimlər öz etirazını bildirdi. Və etirazdan sonra yoxlanıldı, baxıldı ki, həqiqətən də səhv suallar var. Onun üçün də yenidən imtihan olundu. Yəni, hər iki tərəfin razılığı ilə oldu da o imtihan. Düzdür, bu olur nə? Sosial müqavilə, sosial razılıq deməkdir. İndi isə mən sizə Kolbergin mənəvi inkişaf mərhələsinə ən ali mərhələsi olan universal etik prinsiplər mərhələsi haqqında danışacağım. Burada söhbət nə cəmiyyətin fikri, nə şəxsi maraqlar, nə qaydalardan deyil. Burada əsasən ədalətli, özgürlü, yeni canlıların vicdanından söhbət gedir. Yəni bu mərhələdə əsas prinsip vicdanlıqdır. Məsələn, nümunə çəkək. Keçən illəri Türkiyədə meşədə baş verən yanğında gördünüzmü heyvanlar necə insanlara müraciət edirdilər? Əlləri ilə yaxınlaşırdılar ki, onların yanğınlarını söndürsünlər, onlara kömək etsinlər, onlara su versinlər. Yəni insanlar da onlara kömək edirdilər, düzdür? Bu nə deməkdir? Bu vicdanlıq deməkdir. Sonra vicdanlıq, yəni bir sözlə universal etik prinsipdə insanın öz daxili mənəvi dəyərlərindən söhbət gedir. Bayaqçı nümunədə Haynes dilemmasında mən o bir mərhələlərdə Haynes'in dilemmasına görə fikirlərini səsləndirdim. Və son iki mərhələdə Haynes haqqında nə deyə bilərlər? Deməli, sosial müqavilədə deyə bilər ki, bəli, onun oğurluq etməsi ondan ötürüdür ki, yəni o qadının da yaşama haqqı var. Yəni, qadının hüququnu nəzərə alır. Axı, dedi yaxı, sosial razılıqda necə olmalıdır? Cəmiyyəti qanun qayda qururlarsa, tətbiq edirlərsə, yəni cəmiyyətdə də fikirləşmək lazımdır. Yəni, bu qanuna uyğun olaraq, hanginizin yoldaşında fikirləşmək lazımdır ki, o, onun da yaşama hüququ var. Sonra, ən axırıncı mərhələdə isə onu deyə bilərik ki, universal etik prinsipdə deyə bilərik ki, Haynes'ın nə üçün uğurluq etdiyini başa düşmək olar. Çünki o, yoldaşının həyatını xilas etməkdən ötürü uğurluq etmişdi. Bu da olur nə? Vicdanlıq. Yəni, Haynes'ın vicdanı var idi da. Yəni, o fikirləşmirdi ki, ay, məni tutarlar, ay, məni cəza verərlər. Əsas onu fikirləşirdi ki, mənim yoldaşım bu xəstəlikdən qurtulmalıdır. Əslində, mənim dediyim fikirlər, yəni tək bu fikirlərdən ibarət deyil. Dilemmada başqa-başqa fikirlər. Ola bilsin ki, mən belə qəbul edirəm, başqası başqa cür qəbul edir. Bax, dilemma budur. Dərsimiz müəllimlər, bu qədər.